Dövlət başçısının sonuncu çıxışı bir neçə deməli məsələ baxımından əhəmiyyət verilməli bir çıxışdır. Çox təəssüflər olsun ki, əlbəttə ki biz ümumiyyətlə Azərbaycan vətəndaşlarının və sosial şəbəkələrdən də görən adamlara bu çıxış çox pis təsir elədi. Ona görə pis təsir elədi ki, dövlət başçısı çox açıq şəkildə vətəndaşlara qarşı yaxşı olmayan münasibətdə olduğunu yumşaq desək sübut elədi. Çox təəssüflər olsun ki, o 150 nəfər yazılıb məsələsi çox böyük narazılığa səbəb oldu və sanki əslində dövlət başçısı heç bir halda belə çıxış etməməlidir. Dövlət başçısı heç bir halda ölkə haqqında pis fikir formalaşmasına səbəb olacaq bəyanatlar verməməlidir. Sanki sübut eləmək istəyir ki, siz baxmayaraq ki, güya ki, adamlar sanki istəyirlər, nəsə eləsinlər ölkənin qorunması ilə bağlı, deməli, ölkənin ərazi bütövlüyünün. Amma sanki sübut eləmək istəyir ki, bütün bunlar şoudur. İnsanların hissləri kükürüyüb, vətənpərvərli hissləri qalxır, amma dövlət başçısı açıq-aşkar buna qarşı gedir. Bu baxımdan bu olduqca pis bir addım idi. Digər tərəfdən də dinç nümayiş olub. Çox dinç şəkildə proses gedib, sonra deməli müəyyən çox təəssüflər olsun ki, deməli çox ciddi şübhələrə səbəb olan hərəkətlər, hadisələr olub, onlardan da biri o idi ki, deməli Milli Məclisin, deməli gündüz qapıları bağlı olan Milli Məclisin qapıları niyə gecə açılmışdı? Bütün bunlar çox ciddi əsaslar verib adamlara deməyə ki, bu sadəcə deməli hüquq mühafizə orqanlarının özlərinin törətdiyi təxribat idi. Çox təəssüflər olsun ki, İlham Əliyev o çıxışında həm də ölkə qanunvericiliyi ilə hesablaşmaq istəmədiyini, o mövqeyi ortaya qoydu. Çünki cinayət işinə başlamağın əsasları adlı bir anlayış var. Cinayət prosessual qanunvericiliyinə cinayət prosessual qanunvericiliyində cinayət işinə başlamağın əsasları göstərilib. Konkret olaraq orada göstərilib. Hansı hallarda cinayət işinə başlamaq olar? Və orada göstərilmir ki, dövlət başçısı deyirsə ola bilər, dövlət başçısı təklif verirsə ola bilər. Hüquq mühafizə orqanlarının işi nədir? Hüquq mühafizə orqanlarının işi, deməli, qanunlarla müəyyən olunmuş normaların pozulması halında, əgər ortada fakt varsa, o halda, deməli, hadisə varsa, fakt varsa, o halda hüquq mühafizə orqanlarının borcudur. Deməli, qanunda nəzərdə tutulmuş addımlar atmaq, qaydalar atmaq. Heç bir halda dövlət başçısı deyə bilməz ki, siz cinayət işi qaldırın, siz deməli qanun siz hansısa addımları atın. Hüquq mühafizə orqanlarının səlahiyyəti çərçivəsində olan hansısa addımlar atmaqla bağlı göstəriş verə bilməz təbii. Amma məsələ burasındır ki, Azərbaycanda elə bir sistem formalaşıb ki, elə bir idarəçilik sistem formalaşıb ki, biz tez-tez rast gəlir ki, Daxili İşlər Nazirliyi, Prokurorluq məsələn bəyanat verirlər, orada deyirlər ki, dövlət başçısının tapşırığına uyğun olaraq əməliyyat istintaq tədbirlər və s. və ilaxır. Bu absurddur, bu nonsensdir. Heç bir halda bu elə ortada cinayət faktı varsa, hadisə varsa ona uyğun da tədbirlər görülməlidir. Heç bir halda açıq-aşkar göstərir ki, yerli qanunverici, milli qanunvericiliyi ilə hesablaşmaq fikri yoxdur. Yəni, sırf inzibati üsullarla deməli, hansısa problemlərin həllini istəyir və sonuncu məsələdən ondan ibarətdir ki, sırf bilavasitə deməli, hakimiyyətin özünün maraqlarına uyğun addımların atılması tələb olunur. Digər tərəfdən də çox təəssüflər olsun ki, beynəlxalq aləmə də xeyli mənada sayğısız münasibətdən biz şahid olduq. Azərbaycan dövləti, onlar Azərbaycan dövləti xeyli sayda beynəlxalq konvensiyanı ratifikasiya edib. O konvensiyalarda deməli, vətəndaşların hüquq və azadlıqlarının qorunmasından söhbət gedən konvensiyalardan ilk növbədə söhbət gedir. Azərbaycan dövləti üzərini öhdəlik götürüb. Amma çox təəssüflər olsun ki, İlham Əliyev sonuncu çıxışında da açıq şəkildə bildirdi ki, o heç beynəlxalq Azərbaycan beynəlxalq öhdəliklərlə də hesablaşmaq fikrində deyil. Yəni, ölkədə vətəndaş əmrəyliyi, dövlət-vətəndaş münasibətlərində normallaşma yaratmaq, ən azı bu zəmində yaratmaq zərurəti olan halda dövlət başçısı çox təəssüflər olsun ki, məhz qarşıdurma yolunu seçdi və bu da çox təəssüflər olsun ki, Azərbaycana yaxşı heç nə vəd etmir.